Son zamanlar uşaqlar arasında virus infeksiyası geniş yayılıb. Həkimlər valideynləri maksimum diqqətli olmağa çağırır. Səhiyyə Nazirliyinin xəbərdarlığı da məsələnin aktuallığından xəbər verir. Payız və qış aylarında uşaqlar arasında müşahidə olunan xəstəlik daha çox mövsümü qripdir. Onun yayılmasına soyuq havalarla yanaşı, həm də uşaqların bir-biri ilə daha çox ünsiyyətdə olduğu məktəb və bağçaların fəaliyyəti şərait yaradır. Məhz bu səbəbdən virus infeksiyalarına daha çox məktəbə qədər və məktəb yaşlı uşaqlar arasında rast gəlinir. Həmin infeksiyaların yayılmasına əsas səbəb kollektiv yerlərdə qripi törədən adeno, rino, rota, para qrip kimi yüzlərlə virusların olmasıdır. Qrip virusları ağır fəsadlarla nəticələnə bilən xəstəliklərə aid edilir. Çox vaxt isə valideynlər məsuliyyətsizlik edirlər. Uşaqları evdə sağaltmağa çalışırlar. Bu isə sonda xoşa gəlməz hallara yol aça bilir. Mənim də uşağım xəstələnmişdi. Biz onu evdə müalicə eləmək istədik. Ancaq alınmadı. Gün getdikcə uşaq daha da ağırlaşdı. Mən gətirdim, həkim müayinə elədi, müalicə yazdı. Və bugün də təkrar müayinəyə gətirmişəm. Uşaq çox yaxşıdır. Virus infeksiyası bir yerə düşdüyü zaman sürətlə yayılır. Mümkün qədər çalışmaq lazımdır ki, xəstələnən uşaqlar məktəbə, bağçaya göndərilməsin, təcrid olunsun. Bu zaman mümkün qədər uşaqların immun sisteminin möhkəmləndirilməsinə, xüsusən də qidalanmasına fikir verilməlidir. Biz bunu çox-çox dəfələrlə vurğuluyuruq ki, uşaqlar vaxtında immunizasiya olunmalıdır, peyvəndlərdən qaçmamalıdır valideynlər. Ən birincisi uşaqların gigiyenasına nəzarət eləsinlər. Qidalarına nəzarət eləsinlər, rejimləridir, təmiz havada gəzintiləridir, idmanla məşğul olmaqlarına nəzarət eləsinlər. Ancaq valideynlər gedirlər apteklərdən öz bildikləri vitaminlərdir, komplekslərdir. Belə şeylər yəni tövsiyə olunmur, çünki həkim təyinatı altında olmalıdır. Gəncə şəhər yoluxucu xəstəliklər xəstəxanasından aldığımız məlumata görə əvvəlki aylarla müqayisədə qəbul edilən uşaqların sayında 3-4 dəfə artım var. Yəni gündəlik 4-5 nəfərdən 15-20 nəfərə qədər artım qeyd alınıb. Odur ki, uşaqların sağlamlığına diqqət etmək, qrip və respirator virus infeksiyalarından qorunmaq üçün həkim tövsiyələrinə mütləq şəkildə əməl edilməlidir. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Rüfət Vaqifoğlu, Gəncə.